Təzyiq xəstəliyi hal-hazırda dünyada sıxlığı artan ən çox xəstəliklərdən biridir. Birinci yerdə təbii ki, hər zamanki olduğu bir diabetdir. İkidə hipertansiyon da. Bunlar diabet və təzyiq bir-birindən ayrılmaz iki komponentdirlər. İkisi hər zaman birlikdə gedirlər. Nadirən biri digərindən ayrı olur. Tam olaraq sayını bilmirik, amma ölkəmizdə də yüksək təzyiqli xəstələrin sayının çox olduğunu klinik müşahidələrdən görə bilirik. Kimlərdir təzyiq xəstələri? Bir neçə dünya kılavuzu var. Bunlar haqqında məlumat verirlər. Amerikan kılavuzunu nəzərə alsaq, 130-80 üstündə təzyiq olan insanlar. Avropa kılavuzlarını nəzərə alsaq, 140-90 üstündə təzyiq olan insanlar. Birinci mərhələ hipertansiv xəstələr kimi qəbul edilə bilərlər. Mütləq bir səbəbi var mıdır bu təzyiq xəstəliyinin? Mütləq bir səbəbi yoxdur. Bir çox səbəbə bağlı ola bilər. Həyat tərzi dəyişikliklərinə, eyni zamanda diyetə, kiloya, yanaşı xəstəliklərə, alınan qidalara, altta yatan başqa xəstəliklərə. Yəni, çünki həm birbaşa xəstəlik kimi ola bilər təzyiq xəstəliyi, həm də başqa bir xəstəliyin bir komponenti və ya təzahüratı kimi də çıxa bilər. Araşdırılmasında mütləq olan şeylərdən biri ilk olaraq xəstənin anamnezinin alınması, hekayəsinin alınması, həyat tərzi alışqanlıqlarını öyrənmək və buna görə bir yol çizmək və ya altda yata biləcək başqa bir səbəbləri varsa da bu haqda xəstənin hekayəsini aldıqdan sonra bir fikir sahibi olmaq və buna görə də yol izləmək. Qorxulu bir yol durumu əslində, əgər kontrol altında olmazsa, bəli, qorxuludur. Çünki yavaş seyir eləyir və insanlara böyük narahatçılıqlar vermir. Baş ağrıları olur bəzən, yəni yorğunluq ola bilər. Amma yəni xəstəni ciddi bir şəkildə narahat eləmir. Amma uzun müddət davam elədikdə öz fəsadlarını göstərməyə başlayır. Bu həm ürək damar sistemi üstündə, beyində, böyrəklərdə və digər daxili orqanlarda da öz fəsadlarını törədir və təəssüf ki, bu mərhələdə girdiyimizdə biz həkimlər işin içinə geriyə qaytarmaq biraz daha çətin olur. İlkin mərhələdə xəstənin təsbit edilməsi və bunun üstünə hərəkət edilməsi çox daha rahat olur. Nəinki sonradan artıq öz fəsadlarını verdikdən sonra işin içinə həkimin müdaxilə olması. Müalicəsində nələrdən istifadə olunur? Təbii ki, ilk olaraq tüm kılavuzların önərdiyi, məsləhət gördüyü həyat tərzi dəyişiklikləri. Kilo yüksəkdirsə, kilo verilməsi və ideal çəkiyə gəlinməsi. Diyet dəyişiklikləri, mümkün olduğu qədər duzlu qidaların az qəbul edilməsi və ölkəmizdə duzlu az tüketin dediyimizdə daha çox bilinən yeməyə əlavə duzun atılmamasıdır, amma tək bu deyil. Yeməklərin bişirilməsi zamanı istifadə olunan, başqa yan maddələr, yeməyin bişirilməsi zamanı istifadə olunan duz və ya çörəkdən və ya digər qidalardan aldığımız duz da bunun içindədir. Və bunu yetərli miqdarda azaltdığımızda xəstənin təzyiqini ciddi bir şəkildə kontrol altına ala bilirik, hər hansı bir dərman müalicəsinə ehtiyac olmadan. Xəstənin günlük duz alım miqdarını hesablaya bilirikmi? Çox basit, 24 saatlik idrarda xəstənin duz atılımını öyrənərək, yəni laborator olaraq ölçərək buradan xəstənin günlük alınan duz miqdarını bilə bilərik. Ölkəmizdə rəsmi statistikanı bilmirəm, məsələn, ən azından Türkiyə nəməsi göstərə bilərəm. Günlük almamız lazım olan duz miqdarı 4-6 qramkən orada 12-14 qrama qədər çıxır və bu da ciddi təzyiq problemlərinə gətirir, çıxarır. Bundan başqa həyat tərzi dəyişiklikləri, fizik hərəkətlərin olunması, idmanla məşğul olunması, bunlar da ilk başda təzyiqi sadəcə olaraq dərman müalicəsiz kontrol altına alması üçün bəzən ilk mərhələlərdə yetəri olur. Sonrasında təbii ki, yəni bunlarla birlikdə kontrol altına ala bilmədiyimiz təzyiq xəstələrində dərman müalicəsi ilə araya giririk. Bir çox qruplar vardır və bu qruplar arasında da seçim elədiyimizdə xəstənin yaşını, cinsiyyətini, kadınlarda gebelik olma durumunu, bunların hamısını diqqətə alaraq xəstə üçün ən ideal ola biləcək rejimi seçərək bunun üstündən davam eləyirik. Təzyiq xəstəliyi tamamən müalicə olunurmu?
eğer erken merhalelerdeyse ve hayat tarzı alışkanlıklarına bağlıdırsa tamamen müalicə eləmək mümkün olur. Ama ileri merhalelerde bunun yalnızca hayat tarzı değişikliklerine idare olunması biraz daha çetin olur ve o zaman da artık biz dərman müalicəsi ilə davam edirik. Ve təəssüf ki, çox zaman yalnızca bir dönem müalicə alıp bitmekle olmur. Bu müalicəni xəstə ömür boyu qəbul edir.